Mənə elə gəlir ki, psixoloji problem tək ilkində yox, onun bütün qohum-əqrəbələrində var. Bəli, mən başqa cür çıxmasam. Niyə? Çünki 5 dəqiqə bundan qabaq YouTube-da baxıram, yenə də qohum-əqrəbəsi yığılıb İlkin Süleymanovun iki şeyi tələb edirlər. İlkin Süleymanova azadlıq və ədalətli məhkəmə. Gərək dəli olasan ki, xəstə olasan ki, bu iki şeyi eyni vaxtda prezidentdən, dövlətdən tələb edəsən. Ədalətli məhkəmə və İlkin Süleymanova azadlıq. Necə olur ki bu? Məhkəmədə iştirak edirsiniz və görürsünüz ki, cəsədin üstündə olan liftlər İlkin Süleymanovun paltarlarında çıxıb. Vəssalam. Bundan artıq sübut mu lazımdır? İlkin Süleymanov bu uşaqla, bu cəsədlə təmasda olub. Vəssalam, sizə hansı sübut lazımdır ki sizə? Və bunu görə-görə bilə-bilə ədalətli məhkəmə istəyirsiniz. Ədalətli məhkəmə ilə İlkin ömürlük yatmalıdır. Yəni bu sübutlarla. Hələ üstəlik azadlıq da istəyirsiniz İlkin Süleymanova. Siz xəstəsiniz. Bir dənə sizə söz deyim. Qohumları deyir ki, İlkin Süleymanov xəstə olmayıb, psixoloji problemi yoxdur. Onlara üst tutub deyirəm, İlkin Süleymanovun qohumlarına üst tutub deyirəm, qardaşına, bacısına. Siz hər bir sənədi saniyəsinə kimi yoxluyursunuz, ortalığa çıxarırsınız, tapırsınız, belə gözümüzə soxursunuz. Baxın, bu daha burada belə yazılıb. Görün nə deyirəm. Rast siz deyirsiniz ki, İlkin Süleymanovun psixoloji problemi yoxdur. Aparmışsınız da bunu siz psixoloqa. Deyirsiniz ki, evdə hissi idi, əsəbi oldu, apardı. Əcəb eləmişsiniz, lap yaxdı. Aparmamışsınız. Həmin o psixoloqun rəyini, diaqnozunu açın bizə sənəd formasında göstərin. Görək ki, siz aparmışsınız bunu psixoloqa, psixoloq hansı diaqnozu qoyub sizin qardaşınıza? Ayın tarixi ilə, hansı dəfə ayda aparmışsınızsa, həmin ayın tarixi ilə, hansı həkimin yanına aparmışsınız, həkimin adı ilə, familiyası ilə göstərin ki, bunun diaqnozu nə olub? Da indi deyəsiniz bu məxfidir, bu olmaz bunu göstərmək, nə bilim, həkim nə bilim nəyi. Da çıxıb da ortalığa da hamımız onu xəstə deyirik də, psixoloji xəstə deyirik. Sübut edin ki, bu psixoloji xəstəliyi olmayıb. Diaqnozunu göstərin. Və mən sizə yenə də deyirəm, tək ilkində mən o xəstəliyi görmürəm, onun bütün qohum-əqrəbəsində o xəstəliyi görürəm. Şizofrenikdirlər elə bilsən. Bağışlayın, üzr istəyirəm. Necə ola bilər sən ədalətli məhkəmə istəyirsən? Ədalətli məhkəmə göstərir sənə ki, deyir sənə ki, başa salır ki, İlkin Süleymanov təmasda olub cəsədlə. Onun üstündə olan liftlər İlkin Süleymanovun əynində olan paltarlardan çıxdı. Vəssalam. Da artıq söhbət lazım deyil. Qaldı ki, hər sözə, hər sübuta ziddiyyət adı qoymuşuz. Amma camaat çörək ağzına yiyir. Sən Şirzadı deyə bilərsən şərhatdır. Şirzadın sağındakına, solundakına deyə bilərsən şərhatdır. Sən bu boyda Daxili İşlər Nazirliyini öləmsən çıqan dövləti. Bizim bu boyda Azərbaycan dövlətinin Daxili İşlər Nazirliyini sən öləmsən çıqanxana. Hamı patalaqana atım, yalancıdır, şərhatandır, əclafdır, şakaldır. Ondan sonra o istintaqa aparanlar hamısı əclafdırlar, çaqqaldırlar, düzgün işləmirlər, hamısı rüşvətxordurlar. Nə bilim o uşağın üstündən lift tapan, cəsədin üstündən lift tapan əclafdır, çaqqaldır. Sonra o uşağın bazı sümüyünü götürən, qanı götürüb, hansı ki sübut edirlər ki, bu uşaq bunun anası budur, atası budur, bu uşaq filan kəsi, o filan kəsdir. Onlar çaqqaldılar, əclafdılar, çıqandılar, heç nə bilmirlər, heç nə başa düşmürlər, ağızlarına gələn yazırlar. Sən bu boyda dövləti eləmişsən, çıqan dövləti. Üzümü də deyir, tuturam prezidentə, qoy ədalətli bir məhkəmə olsun. Ədalətli məhkəmə bu da 30 il, 40 il, 50 il səni oğluna verəcəklər. İlkin Süleymanov oturacaq içəridə, uşağı öldürüb psixoloji xəstəliyi ilə. Psixoloji xəstəlik nədir ki? Pedofiliya, psixoloji xəstəlik de pedofiliya. Bu xəstəlik nəyə deyirsiniz ki siz? Psixoloji xəstəlik. Bıyınız olmur ki. Atlanıb düşmür ki. Ləğvə kimi küçədə gəzmir ki o psixoloji xəstəlik olan. Pedofildir. Bu da xəstəlikdir. Başa düşürsünüz mü? Ədalətli məhkəmə olacaq, mən də onu gözləyirəm. Xalq onu gözləyir. Sizin oğlunuzu ömürlü basacaqlar içəriyə. Siz də ömür boyu cavab verəcəksiniz.
Ömrü boyunca cevap verecek. Bu kadar.